Konkret şoktayım. Mən öz çıxmağıma hevslənmirəm. Yəni Allah şahiddir buna. Konkret hevslənmirəm. Haqqıdır, çıxdı xal yığdı, məni çıxartdı. Mən bir söz demişdim, bunu bir daha vurğulayıram. Həqiqətən oyunu oynayanda elə oynamaq lazımdır ki, çöldə bir-birinin üzünə baxa biləsən. Sənin qorxmazın üzünə baxacaq uzun qalmadı. Niyə baxmıram ki? Niyə baxmıram? Mən fakt deyirəm, mən burada fakt danışıram ki, 5-ci gün kimi mənə yaxınlaşdı, mən ona söz verdim. Mən də səndən dünən xahiş eləmişim, Elvin. Bu gün 5-ci gün deyil ki. 5-ci gündə məndən Ömər xahiş elədi ki, mənə yaxın atarsan. Bir də Əsaf adı yana var. Bu gün 5-ci gün deyil ki. Əfsu qutardı getdi də, bir yaxın üzr istəyirəm. Dünən sizin mənə olan münasibətiniz, bu gün bax Elvin. Ay Elvin. Sənin mənim xahişim etmək sənin mənəvi borcundur. Keç orda. Qorxmasın, bir dəqiqə qulaq as. Borcundur. Mənəvi borcundur, mənim xahişimi sən yerinə getirəsən. Sən mən xahiş eləsən. Mən axşam sənə cavab yazdım. Yazmaq lazım deyilə, mən öz aramızda olub. Şəxsi profilimizdə yazışma olub. Yəni biz dost sırasında yazışmıq, onu qoyduq kənara, bura dəxli yoxdur heç kimi onun. Qorxmaz, əslində bu pis bir şey deyil, bizdən qorxurlar. Qorxmaq söhbətinə qoyduq qırağa. Qorxmaq söhbəti. Yəni sən hər şeyi konkret... Qorxurlar bizdən, valla. Yediyin dükkanı var, ha? Yediyin dükkanı konkret sən nəyəsə görə, kimlərəsə görə vurdun yerə. Quran haqqı vurdun elə. Valla xeyr. Ayıb olsun sənə. Valla. Burada heç kim heç kimdən qorxmur. Burada oyun gedir. Allah bilsin sən. Burada gözəl oyun gedir. Oynamaq lazımdır. Roman qardaş, birləşmək qorxu əlamətdirsə, burada birləşmə birinci siz eləmişsiniz. Birləşmək qorxu əlamətdir. Birləşmiş işlə. Yəni öz sözünə nivid axtarırsan sən. Sən öz sözünə nivid axtarırsan. Öz sözünə nivid axtarırsan. Rəsul, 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 Na, biz mərdcəsinə birləşmişik. Bu gün tarix hanımdan olur da, biri var Muhammed, biri var mən. Bir dəqiqə deyən. O ilə mərdcəsinə bir dəqiqə. Ola bir söz deyim zəhmət. Üzr istəyirəm. Axı biz, axı biz nə bilirik ki, Tahirə xanım bu gün kimi çıxaracaq? Görürsüz, qorxu öz canına düşüb. Ay Zərmən, bir söz deyim, bir dəqiqə xahiş edirəm. Çox üzr istəyirəm, Bəstə xanım. Ay sən qurban, bir dənə gözlə də, xahiş edirəm. Bax siz də varsınız, bunlar da var. Bəslə xanım. Bəslə xanım, bir dənə qorxmaz. Üzr istəyirəm, sizə hörmətim var, sizə səmimiyyətimizə konkret inanmıram. Dünən göz yaşlarınızı görə. Səmimiyyətimə niyə inanmırsan ki? Dünənləri yalandan göz yaşı töktüm mən sənin üçün. Bugün gördüm o yalandan göz yaşı. Mən bu günləri öz şəxsi fikrim olaraq Tahirə xanıma atmışam. Və ki, siz inadına gedirsiniz, qalib olmaq. Bir-bir, səbir ol. Uşaqlar, eşidir misiniz? Bir sətdə... Sifətiz o muğan yeri kimi yanıya rəsmi. Ömər madə... belə... vəs... Mənim söhbətmə qayıtmaya çıxarsan yaxşı eləm. Madə etdiyəm, aç şeylə qormadı çıxartdın. Evə getdim, evdə də gənə elə dedilər. Qıraqdan da zəng elədir dedilər. Zahra bir də əl çaldı, zəhəsində. Amma indi... qulağısında, indi amma... Yəni ki, bir şey, yəni haqsızlıq olmasın da, mən bir dənə bir şey... Cırnamayın, bunlar da istəyir, siz də istəyirsiniz də, mübarizə aparın da. Bəs yaxşı, Vəsilə, sən nə istəyirsən? Mən nə istəyirəm? Mən Tahirə xanımı, özür istəyirəm Tahirə xanım, mən sizi özünə demişdim Allahın ki, mən sizin adını da atacam. Özünə də demişdim, bəs salam. Valla mən istəsəydim. Mən özünə demiş, mən səni atmadım. Nəyə görə? Məqsəd, məqsəd. Məqsəd oydu ki, dedim o səs yığmaz, ona görə. Səs yox azdın. Bəs dünən niyə bizim yanımıza ağlayırdın? Roman, Roman... Çox üzr istəyirəm. Sənə nə qorx, Roman. Burada mənim qrupumdur. Mən... Əsafa, bir dəqiqə deyəm, bir dəqiqə xahiş eləm, xahiş eləm. Burada, burada, bu adamın səsini əsafaz birləşdirəm. Roman, dünən sən səs istədin xalqdan. Ömər, mərdlikdən danışırsın. Bir-bir. Ömər, Roman səs. Bir-bir. Bir dəqiqə deyəm, bizim qrupda, bizim qrupda... Ömər... Qorxmaz. Bir dəqiq üzr istəyir. Bir-bir. Bir-bir. Mən danışıram da. Bir-bir. Ay Zaur. Zaur. Bir dəqiq üzr istəyirəm, qulaq az. Bizim qrupda sən nə özəlliyi odun adı ki, sizin qrupun hər janrdan çıxartmağa ifaçımız var. Caz, Türk, Narodlu, Muğab. Ən birinci siz bura gəldiniz. Qarəc, yığınızdan ən güzəl ifaçları. Elə ki, burada sizdən başqa iştirakçı yoxdur. Bə, bunlar nədir, qardaş? Hamısı əzəsək bura yandan gəldilə bura yarışmalar. Yox, hey, bir də onlar söz deyim. Burada da, burada da üzü bir dəqiqə deyəm. Bir dəqiqə deyəm, bir dəqiqə deyəm. Zarməlim, konkret burada asıq oyun gedir. Asıq oynamırsınız siz. Ola bilər oyunda canavar, canavar ifavız yoxdur sizin. Bir dənə çox xahiş edirəm, mərdlikdən danışırsan... Mərdlikdən danışırsan, elə oyunda da gərək mərd olasan. Elə... Sən burada xalq artistsən, sən nə, sən normal ifanız yoxdur. Sən çox bomba oxuyansın. Qulaq az. Qulağım səndədir, normal ifanız yoxdur. Qulaq az bir dəqiqə, sakit dur. Ah, döl Allah! O nə səs çıxartdı? Buralaq qorxmaq. Efirdəsə nə buralaq? Ayıbdır. Üçüncü aktavaya çıxmaq istəyirdim, səni verə bilmədi.
faş okudu. Mən qulağım. Ha, burada yaxşı qorxmaz faş oxumur. Fasid oxumur. Zaur, bir saniyə. Mikrofon. Oxuya bilməsən, şərt özü ilə qalxıb oxuyasan. Sən özünü elə açıb aparsan, amma haqqı yeməzlər. Bu ustada, ustadlarda utanmalısan yəni. Sən oxumaq şərt deyil valla. Niyə utanmalıyam ki? Utanmalısan. Bir saniyə, Roman. Zaur Roman, bir saniyə. Uşaqlar. Uşaqlar, mikrofonları bağlamayaq da. Düzə düzə Roman, Roman. Roman. Qurup sən deməmişdən mən bu adamı, bu adamı. 10 il bundan qabaq tam nə qurup ya. Ay qardaş. Bir saniyə. Bu adam mən səsini qaldığımda belə gəlməyə dəstək olur. Roman. Qurup. Roman. Dostumdur, mən səni tanımıram. Əyləşin, əyləşin. Heç kimə söz vermirəm. Əyləşin. Düz. Əyləşin. Zaur, səsləriniz getmir efirə. Zaur.